Görüşdə çıxış edən kənd sakinləri Respublikamızda, o cümlədən Lənkəranda aparılan genişmiqyaslı tikinti, quruculuq və abadlıq işlərinə yüksək qiymət verib, Viyan kəndinə təbii qaz xəttinin çəkilişinə görə ölkə başçısına minnətdarlıqlarını bildirdilər. Kənddə bəzi problemləri icra başçısının diqqətinə çatdıran sakinlər, oktyabr ayında keçiriləcək prezident seçkilərində dövlət başçısı İlham Əliyevin namizədliyini yekdilliklə dəstəkləyəcəklərini bildirdilər. Taley Qaraşov ölkəmizdə həyata keçirilən bütün layihələrin Azərbaycan vətəndaşlarının rifah halının yaxşılaşdırılmasına, onların hər tərəfli inkişafına və formalaşdırılmasına xidmət etdiyini bildirdi. İcra başçısı daha sonra möhtərəm prezidentimizin Lənkəran rayonunun sosial-iqtisadi inkişafının daha da sürətləndirilməsi haqqında imzaladığı 5 sərəncamın icrasının uğurla həyata keçirilməsindən, yeni infrastruktur layihələrinin yerinə yetirilməsindən söz açdı. Əhalinin rifah halının gündən günə yaxşılaşdığını söylədi. Taley Qaraşov sonda bugünkü görüş zamanı sakinlər tərəfindən qaldırılan təkliflərin vaxtaşırı həll ediləcəyini və kənddə tezliklə mavi yanacağın əhalinin istifadəsinə veriləcəyini əminliklə bildirdi. Aytən Sakitqızı, İsmail Cəfərli, Vüsal Ələkbərov, Xəbər Xətti.